zamanda zaten işler nazirliğiyle emektaşlık. Çok güzel tesadüftü. Diyerdim ki, bir balıcı bu bari de söyledi açar. Bəli, düzdür. Mən Emilə də Daxili İşlər Nazirliyinin əməkdaşıyam. Burdan da Daxili İşlər Nazirliyinin rəhbəri Cavid Nazir, General Polkovnik Ramiz Bəyərin deyirəm ki, bizi bu yaxşılara getməkdə, ölkə xaricində bayramımızı qaldırıb, günümüzü səsləndirməkdə bizə yardımcı olur, kömək olur, dəstək olur və əməkdaş olduğum, işçisi olduğum diplomatik nümayəndələrim hazırsın, rəhbərlik və istəmələrini rəhbərliyim. Böyle komandiri Seyim Radziyev Ağustarı'nda falan dedirdim. Yani bize hakikaten de destek olunlar, kömür olunlar ki biz bu idmanda Hüseyin Ağustarı'nda.